Azerbaycan tarihinin kan ve acıyla anılan en hüzünlü günlerinden birisi 1918'de yaşandı. On binlerce masumu Ermeni ve Bolşevik güçler Türk ve Müslüman oldukları için katletti. Azerbaycanlıların soykırım günü olan 31 Mart'ta bu tarihi acının anıldığını söyleyelim. Şimdi Azerbaycan'a gideceğiz. Katliamın yapıldığı kentlerden biri olan Guba'ya gideceğiz. Ve yayınımızı hem Az hem de TRT Haber özel yayınıyla aktarmaya çalışacağız. Dedik ya bugün önemli ve bugünün bir kez daha hatırlanması gerekiyor. Ve biz de bu özel yayınla haber ajandasında ekranlarınıza getirmeye çalışacağız. Azerbaycan'ın tarihinin kan ve acıyla adanan en hüzünlü günlerinden biri 1918'den bugüne kadar yaşananlar özel yayın için Azerbaycan'dayız. İnsanın insana karşı vahşilik hadiseleri tefelerle kayıt olmuştur. Soygırımı da dünyanın birçok yerlerinde baş verildi. Azerbaycan'a karşı Ermeni kasbikarları tarafından Azerbaycanları tarafından edilen soygırımı en dehşetlerinden biridir. Ve Zümrütlər bildirir ki, 20-ci əsrdə Azərbaycan xalqına qarşı, Azərbaycan millətinə qarşı erməni təcavüzçüləri tərəfindən olunan soyqırımları Azərbaycan xalqına dəök yaralar vurmuşdur. Tarihin bütün mesajlarını bilirik, bilməliyik, gənc nəsil də bilməlidir ki, bizim xalqımız keçmişdə qanlı Xalq hərəkətlərlə üz-üzə qalmışdı. Və Erməni faşizminə o vaxt düzgün qiymət verilmədiyi üçün sonra tarixin müxtəlif dövrlərində Erməni faşizmi öz yırtıcı xüsusiyyətini nümayiş etdirmişdir. İnsanlar tarixə söykəndikdə həmişə özlərini çox etibarlı hiss edirlər. Nahaq yerə deyilmir ki, insanların, toplumların, cəmiyyətlərin həmişə ən etibarlı müttəfeqi məs tarix və tarixin elmidir. Və bu təsadüfdən deyilən bir fikir deyil, çünki insanlar geriyə dönərək həm də gələcəyi təxmin edə bilirlər. Və həm də tarixin dərsləri özündə çox böyük bir potensial daşıyır. İbrət almaq fürsəti daşıyır və bilikləri artırır. Ona görə də belə bir deyim də var ki, "Əgər gələcəyi bilmək istəyirsənsə, geriyə dön və bir nəzər sal." Bu günləri biz yenidən tarixə dönürük. Çünki 31 mart Azərbaycan xalqının e, həyatında çox önəmli bir tarixdir. Bu gündə 105 il əvvəl Erməni qəsdpikarları, onları mütəşəkkil quldur dəstələri sözün əsl mənasında xalqımıza qarşı soyqırım siyasətini həyata keçirməyə başlamışdılar. Və bu çox bir dərindən işlənmiş plan idi. Ona böyük qüvvələrin də aidiyəti var idi. Ancaq bizim xalqımız duruş gətirə bildi. Və təbii ki, bu çox vacib bir dərstir və ən böyük paradoks da ondan ibarətdir ki, Həmin xalqımıza qarşı olan o münasibət qonşularımız tərəfindən bu günə qədər də dəyişilməyib. Ola bilsin ki, bu kimlər üçün isə adi bir hal kimi görünür, ancaq bu həm də dünya birliyi üçün çox böyük bir dərstir. Bilsinlər ki, Şərq öz həmişə öz işindədir və çalışır xaos yaratsın, hər gömürçülük formalaşdırsın və bununla da öz mənfur maraqlarını həyata keçirsin. Ancaq nə yaxşı ki, sağlam qüvvələr var. Nə yaxşı ki, hər birimizin də müttəqimi müttəfiqlərimiz var və xüsusilə də Azərbaycan xalqının çox etibarlı müttəfiqi qardaş Türkiyə xalqıdır. Biz hörmətli tamaşaçılar, bu günləri ortaq yayımdayıq. TRT xəbər proqramı ilə, daha doğrusu kanalı ilə birlikdə və mənimlə yanımda və mənim həmkarım Fateh Avanos mənimlə birlikdə bu verilişi aparacaq. Fateh məncə salamlayıram bir daha və eləcə də bütün tamaşaçılarımızı salamlayıram. O cümlədən də Türkiyədə bizi izləyənləri salamlayıram. Çünki həqiqətən də biz bir çox məqamlarda ortaq tarixi bölüşürük, ortaq ə, dəyərləri bölüşürük və bunun da bizim xalqlarımız üçün çox böyük əhəmiyyəti var. Çünki biz inkişaf mərhələsindəyik və qarşımızda həm də ortaq məqsədlərimiz var. Buyurun. Teşekkür ederim Tevfik Memilim. Evet 20. yüzyılın başlarında Anadolu'dan başlayıp Kafkasya'ya kadar devam eden bir mezalim, bir zalimane bir katliamı bugün sizlerle TRT Haber, As TV ortak yayınında değerli konuklarımızla birlikte bu konuyu ele alacağız. 20 dakika boyunca TRT Haber'de özellikle şu anda bulunduğumuz Guba şehrinde yaşananlar, Bakü'de başlayıp Azerbaycan'ın geneline, Karabağ'a kadar devam eden o katliamlar. Burada tabii katliamların sebebi, katliamlara giden süreç ele alınacak ve 105 yıl önce binlerce vatandaşını kaybeden kardeşlerimiz Azerbaycan'ın o rahmete giden, hayatını kaybeden vatandaşlarını anacağız hep birlikte. Evet, Elbette bu facia hem herhişe bizim hatırımızdadır ve tabii ki ilk nöbette biz ə, 1998. ile da qaydırırıq çünkü MES... Mart ayının 26-sında mərhum bizim liderimiz, milli rəhbərimiz Heydər Əliyevin sərancamı ilə artıq 31 mart soyqırımı kimi təsbit olundu və eləcə də milli öndər bu hadisələrin hamısına həm siyasi, həm də hüquqi qiymət verdi və təbii ki, ondan sonra yeni bir döən başladı bizim üçün, çünki həqiqətən də bu tarix həm də dünya birliyi qarşısında olduğu kimi canlanmalıdır. Və təbiib bu günləri biz bu hadisəyə bir daha qayıdırıq çünki elə bir təfərrüatlar var, elə bir məqamlar var ki, onlar da hələ gərək özünə bir diqqət çeksin və eləcə də bir e, dolğun şəkildə həm də təhlil olunsun və təbiib bu proseslərin hamısını biz alimlərimizlə, mütəxəssislərimizlə birlikdə aparırıq və bu günlərdə bizim proqramımızın qonaqları məhz bax bu istiqamətdə öz fikirləri ilə sizinlə bölüşəcəklər. Və mən istəyirəm qonaqlarımızı təqdim edim. Demək ki, məndən sağda ə Adet sonra Azərbaycan Yazılar Birliyinin sədri və müşağiri Sayman Arus, sonra tədqiqatçı alim demək Qəhrəman Ağayev, tədqiqatçı tarixçi alim sonra Xəzər Universitetinin Tarix Kaferasının müdürü Telman Müsfatovlu və eləcə də Azərbaycanda Yəhudii icmasının rəhbəri Velix Yerdayev. Mən hörmətli qonaqlarımıza bir daha təşəkkürümü bildirirəm. Günlər biz bu qarlı havada artıq Qubadan öz yolumuzu davam etdiririk. Və elə başa düşürəm ki, ilk növbədə biz gərək məxfəminizi dinləyək, çünki biz Quba məkanındayıq və burada həqiqətən də çox qanlı hadisələr baş verib və demək olar ki, bolşevik və daşnaq birləşmələri planlı şəkildə insanları qətli yetirməklə çalışırdılar sözün əsl mənasında həm soyqırım siyasətini həyata keçirəndən həm də etnik təmizləməni reallaşdırsınlar çünki Qafqazda yeni bir konfiqurasiya 105 il, 106 il, 110 il bundan əvvəl formalaşırdı və düşmən qüvəllər istəyirdilər burada öz planları üzərində yeni bir dövlətləri formalaşdırsınlar və özləri üçün yeni bir imkanlar açsınlar. Bax Həqiqətən də e, bu günləri biz Quba xalqının da məsəl üçün e, abah, belə deyək, e, e, əhval-ruhəsindən hiss edirik, yəni onlar həqiqətən də bu prosesləri dərindən düşünürlər, yaşayırlar. Çünki dədələr, babalar bax bu işlərin şahidi olublar. Onların bir çoxu tələf olub və öz qanlarını verərək onlar hətta çalışırdılar ki, öz oğullarını, balalarını, nəvələrini xilas etsinlər. Bax, necə bu proses məkaçən bu yerli insanların mentalitetində təsir göstərir. Doktor müəllim, birinci növbədə mən sizin hamınızı mənim doğma vətənimdə salamlayıram. Və ikincisi də siz bayırları qeyd etlədiniz ki, Milletin yaddaşına hak olunmuş günler. Eğer Ulu Önder'in tabirince desek, Ulu Önder diyirdi ki, Dünenini unutmayan ve onu öğrenen bir halk, Geleceğine fakirle bakabilir. Mes bu günün 31 Mart, Soykırım gününün mes yaddaşa, Haq olunmaq üçün xalqın, millətin, dövlətin yaddaşına haqq olunmaq üçün həsr olunmuş bir gündür. Siz təsəvvür eləyin ki, 18-ci ilin mart-april hadisələri və Qubada, məs Qubada, e, deməli mayın 1-i 9-una qədər qətliam 10 minlə 16 mindən çox e, xalqın qırılmasına Deməli rəvac vermişdilər. Hələ bir Amazas ə, utanmadan Şahmiyana bir telegram da verir çi biz bu qətləyham zamanı 4 milyona qədər nağd pul yığmışıq. 4 milyon yarımdan çox biz zinət əşyaları itirdik. Şey, götürülmüşük. 2 milyon yarımdan qiymətli man dövlət götürülmüşük və ondan qeyri də Quba qəzasında 122 kənd yerlə yeksan edilmişdi. 2 2576 ev dağıdılmışdı. Bu bolşevik taşnak təcavüzü nəinki axıl adamlara, ağ bir çəkənlərə, hətta uşaqlara da deməli rəhm etmirdilər. Məs məzarlıqda tarixçilər bunu daha yaxşı bilər. Biz o vaxtı məzarlıqda elə şəhidlər var idi ki, heç güllə yarası yox idi. Deməli bunları baltayla, bıçaqla öldürmüşlər. Elə sümüklər olub ki, o mütəxəssislər deyirdilər ki, Polar dilidir bu asrımlar. İkinci anda çarla tapılmışdı. Çalanın deməli diametri 5 metr, dərinliyi 4.5 metr. Məhəmməd, yəni burada elə olmazın bir qaddarlığını olar əks etdiriblər və göstəriblər ki, həqiqətən də insanlığa qarşı bunlar cinayətlər törədirlər və lə bu soyqırım, təsadüfdən değildi. Elədir. Ümumiyyətlə soyqırım özü bəşəriyətə qarşı edilmiş Cinayet. bir cinayettir. Ne inki Qubada, Batıda, deməli Şamaxı'da, Səlyanda, Kürdəmirdə, Qarabağda, Göyçayda. Göyçayda. Ondan sonra Lənkəran'da <laughs> La İnçalanda. Bəli, bəli. Mehdi müəllim, mən istərdim bax bax bu məqamda əgər Fətəbəy biz Qəhrəman müəllimi dinliyəyik. Çünki Qəhrəman müəllim məs bax bu qova ərazisində, bu nahiyədə bu proseslərin önündə gedən bir mütəxəssislərimizdən, tədqiqatçılarımızdan biridir. Və təsadüfən deyil ki, biz bu günləri yenidən 105 il əvvəl baş vermiş hadisələrin qaydırırıq. Çünki istər istəmə cinayətkarlar həmişə çalışırlar öz əməllərinin üstünü örtbas edsinlər, onları pərdənəsinərlər. Hətta indi də ermənilər çalışırlar özlərinə bəraət qazandırsınlar. Günə güyə burda yerli əhali, azərbaycanlılar, yəhudilər, ləzgilər və sairələr onlara güya hücum etmişdilər. Amma bax bizim alimlərimiz, tədqiqatçılarımız bu proseslərin qat-qat üstünü açdıqca yeni mətləblər, yeni motivlər ortaya çıxır. Mən istəyirəm indi biz Qəhrəman müəllim deyək və nədən biz yenidən, yəni başlayırıq? Biz niyə görə? Çünki dönə-dönə biz bu prosesləri yada salırıq və bu təsadüfdən deyil. Çünki biz dəqiqliyi ilə bilməliyik ki, harda, nə və bu açarlardan birini də elə bildiyimə görə siz tapırsınız, Qəhrəman müəllim. Bəli, düzdür, amma Məhmanım qeyd etdi ki, iki quyu açılıbdı. 2 metr diametrindədir hətta. Biz burada deməli Təsədvam bu məzarı açdıq. Açdıq deyəndə ki, təzəf bu, bu məzar açıldı. 2007-ci ilin aprel ayının 1-də. İzar Hacımət məlumat verir ki, Elm və Akademiyası üçün ki, belə bir kitabəxana məzarlıq açılıb. Cəldik baxdıq. Hə, Görürsüz bu doğrudan da kütləvi məzarlıqdır və simillər e, anazəndə baxdı ki, bunun çox uzaq bir tarixi yoxdur. Yaxın tarixi var. Bu mənada ekspertiziyə simillər verdikdən sonra məlum oldu ki, bayaq Melik Məndov qeyd etdi. Bu kütləvi məzarlıq e, bütün o qətli Ermənlərin Azərbaycanında törətdiyi qətlinin, qətlinin ən ağrılısıdır. Biz ki operin sonunda qətlləmlə biz iştəyənmişdik. Amma mayın 1-dən 9-a qədər Qubada axırıncı qətliam olub. Sonra da olub ha, başqa yerlədə. Amma onlar biraz e, daha cəzvid oldu. Amma əsl qətloğanlar axırıncı dəfə mayın 1-dən mayın 18-ci 9-a qədər Qubada olub. Və biz orada e, təliqən əsasında iki quyu və iki ax tapdıq. Çox qəribədir ki bu ermənlərin E, öldürmə üsullarını biz atbabalardan eşitmişik. Uyandırıblar, samovara bağdırlar, töyəklərinə, turbaların sinətlə doldurublar. Biz burada seçilmiş e, deməli o qətliamı gördük. Demə nəz öldürürlər insanları. Baxın, orada bir dənə də olsun biz etnoqrafik məlumat tapmadıq. Yəni paltar izi, e, başqa-başqa əşyalar, əşyalar heç nə yoxudur görünüş insanları soyundurup burada o odir Azərbaycanın öldürmüşdülər. Həm də qərarət siyasətini həyata keçiriblər. Da nə əllərinə keçirdisə onu götürürdür. yalnız burada bir dəfə uşağın əlində balaza bir dənə medalyon tapdılar. Balaza medalyon. Balaza uşağın əlində. Sonra da bizə ekspertlərin sözünə görə e, belə qərar alındı ki, o uşağın hər halda 4 6, 6 yaşı var. Görünür o yazıçılar bizə yəni alındı sıxıb saxlamışdı. Bir dənə də olsun güllə yoğurum. İnsanları müxtəlif üsullarla öldürürlər, Necmalım. Deməli 5 üsul tapmış bu da öldürməsu. Nədir? Balta ilə öldürmə, bayaq siz də qeyd etdiniz. Xəncərlə öldürmə. Bir küt alətdən insanların müxtəlif yerlərinə zərbə vurmaq. Biz varmı? Bəli, 4-cü üsul burda çuxur hamam deyilən yer var. Orda insanları hamama salıp, boğup, kaynar suda yandırıp, onuza getirip bak, bu mezarlıkta bastırmak. Yerli cemaate bastırdılar, yerli cemaatı da e, şahit olmasın diye yerli cemaati öldürürler. O bayat dediğim azar azetten öldürürler. Bey, ben bir araya girebilir miyim? özür isteyerek zannediyorum. Yine orada e, Türkiye'de bir farklı noktaya yine bağlanması gerekiyor. 2023 seçimleri var 14 Mayıs'ta. Türkiye seçim hattına girdi. Ee, bu anlamda müsaadeniz olursa ben yine TRT izleyicilerine bir veda burada bir yapayım. Aynen. Biz As TV olarak yine devam edelim burada. Ee, Azerbaycan'ın Guba kentindeyiz. Arkamda görüyorsunuz Guba soykırım anıtını. 1998 yılında Umum Milli Lider Haydar Aliyev'in e, kararnamesiyle soykırım günü olarak 31 Mart ilan edilmişti ve 2007 yılında bulunduğumuz noktada toplu bir katliam bir mezar bulunduğu için de bu noktaya anıt yapılmıştı. AS TV ve TRT Haber ortak yayınında 31 Mart'ta 105 yıl önce neler yaşandığına ilişkin sizlere o malumatları paylaştık. Değerli konuklarımızla birlikte Güney Kafkasya'da yaşananları Anadolu'dan başlayıp Kafkasya'ya uzanan o süreci değerlendirmek istedik ve Azerbaycanlıları hayatını kaybedenleri bir kez daha ortak yayında andığımızı ifade ederim. TRT Haber izleyicilerine buradan saygılarımızı sunalım.